Bayağı paltarı uyandı, alt paltarı tapdım. Bunu gecə sənin əynindən o çizgi filmindəki keçi kimi dişlərimlə çıxardacağım. Əzizim, Mitchell. Bu sənin qızınındır. Bugün buraxılış gecəmizdə əməlli başlı kef eləyəcək. Gör nə gözəl qızım var. Qoymaram qızım belə əcaib şeylər geyinsin. Tayla yetkinin yaşına çatıb. Daha sıxma boğmaya salmaq olmaz. Bu nədir belə? Sağ ol, elə bunu axtarırdım. Ata, burada nə işin var? Qızımın həyatının ən vacib gecəsinə gəlməyəcəyimi düşünürdün? Atestat aldığım gündür. Mən özüm heç onu almağa getməmişdim. Deyəsən, Julie notebookunu söndürməyib. Nədir, uşaqları güdürsün? Bunlar işarə ilə danışırlar, anlamaq olmur. Emojilərin elində badımcan penis deməkdir. Penislə bağlı bir razılaşma haqda danışıq aparır. Bəlkə də elə deyil, işarələrlə danışırlar. Okey, əzizim, yaxşısan? Bəlkə də sən deyəndə... Seks sazışı 2018 yazdılar. Bu nömrə keçməz. Mən də səndən. Bu gecə cinsi əlaqədə olacağım. Əgər kainat qanunları ilə düz gəlsə. Kainat qanunları bunu inkar eləmir. Görək gecə necə keçir. Necə keçir dərsən, elə də keçər. Tez ol, sürət artırmaq lazımdır. V, D, O, N, E. Vin Diesel olsa neynərdi? Bizim də problemimiz elə budur. Farsaj heç də real çəkilən film deyil. Deyirəm, bəlkə yarışaq? Göndər gəlsin. Başa düşmədim. Axı, biz içməliyik. Arxadan tökəcəyik. Üçə qədər sayıb başlayacağım. Sən açıq töküm, yoxsa atın. Əşi, nə fərqi var, Siz! Üz-üzə pox polislər, qaçın!